Gənclər və İdman Naziri Azad Rəhimov vəfat edib. Amerika Birləşmiş Ştatlarında müalicə olan Azad Rəhimov 57 yaşında dünyasını dəyişib. Onun cənazəsi Azərbaycana gətirilir. Xatırlatma üçün deyək ki, Azad Rəhimov 1964-cü il oktyobrun 8-də Bakıdan adanılıb. Azərbaycan dilər universitetinin İngilis dili fakültəsini İngilis dili müəllimi ixtisası üzrə bitirib. Azərbaycan Respublikası Prezidentinin 7 fevral 2006-cı il tarixli sərəncamı ilə Gənclər və İdman Naziri vəzifəsinə təyin edilib. Şöhrət ordeni 1-ci dərəcəli Vətənə xidmətə görə ordeni və digər medallarla təltif edilib.